Bu da sana Zabrus. Bu da Zabrus. Salam dostlar, her vaxtınız xeyirli olsun. Bu güneş, bu məritmə aparatıdır. Bunu mən bir neçə il bundan əvvəl hazırlamışdım. Bütün kanallarımızda, səhifələrimizdə paylaşmışam. Hər ildə bu məridən də paylaşıram. Hər ildə məndən bunu soruşurlar. Yəni axtarmaq heç kim istəmir. Səhifəmdə var. Bunun hazırlanma qaydası da belə çəkmişəm. Nədən ibarətdir, hamını orada söyləyir. İndi bir nəfər bunu bir neçə ay bundan əvvəl nukleoz çərçivələri əridəndə paylaşmışdım. Bir nəfər yazıb ki, yaxşı bir şeydir, amma istilik sistemi ilə təmin etmək lazımdır. Ay qardaş, indi sənə bir dənə yaxşı söz deyim, yenə efirdir, alınmır. Bunu istiliklə təmin edərdimsə, bəs günəş aparatı niyə adlanırdı bu? İndi dostlar, siz bunu hər kəs hazırlaya bilərsiniz, adi bir şeydir. Baxın, 180 dərəcə fırlanır. Mənim bunun hazırlanması üçün inanın ki, heç pulum olmayıb ki, taxta almağa. Gedib 5 manata paddon almışam, bunu hazırlamışam. İllərdir ki, bu mənə xidmət edir. İndi bunun gördüyü işi də sizə göstərərəm. Get.